Xanım Fatimə Zəhra 40 gün qapıları döydü, rədd cavab aldı. Olub ki, biz gedək kiminsə qapısını döyək, bizə rədd cavabı versinlər, həqiqət üçün, haqq üçün, nəyisə kiməsə çatdırmaq üçün. Heç olub ki, bizi məsxərə eləsinlər, Həzrət Zəhranı pərt elədi o cəmaat. Pərt olmuşuq mu bir dəfə, yoxsa elə yaşamışıq ki, nə şiş yansın, nə cavab. Bir dəfə olub ki, dəvət eləyək birini, düzlüyə dəvət eləyək, bizi pərt eləsin. Heç zaman qarşılaşmamışıq. Çünki bu şeylər bizi maraqlandırmayıb ki, biz cəmiyyət üçün nəsə eləməliyik. Xüsusilə indiki zamanda sosial şəbəkələrin olduğu bir dövrdə ki, bir həqiqəti yüzlərlə insana çatdırmaq olar. Kim bunun fikrindədir? Kim başa düşür, üzərinə düşən məsuliyyəti ki, bu xalqa xidmət eləmək, təmənnasız xidmət eləmək mənim vəzifəmdir. Bax, budur xanım Fatimə Zəhranın məzlumiyyəti. Kaş orada olardıq Mədinədə, sənə kömək eləyərdi, mənim əzizim, davam eləyir hər şey. Burada orada anlayışı yoxdur. Həmən şey davam eləyir, indi də orada ola bilərsən sən. Bir şərtlə ki, onun yolunu gedəsən. Bu gecə duaların qəbul olunduğu gecədir, xüsusi gecədir. Əleyhissalam bu gecə məsciddə qıldı namazı. Çıxdı məsciddən, gördü ki, kənizlərdən biri dayanıb qapının ağzında, ağlaya-ağlaya baxır ona. Həzrət Əleyhissalam soruşdu ki, nə xəbər var? Bilirdi, xəbər gözləyirdi evdən. Nigaran adamlar kimi bu günlərdə Həzrət Əli evdən çıxırdı. Evində xəstəsi olaraq bir adamın, özü də Fatimə Zəhra. Belə cavab verdi, bax dedi ki, əgər Fatiməni sağ görmək istəyirsənsə, tələs ya Əmirəl-Möminin. Yazır ki, qaça-qaça Həzrət Əli getdi, qaça-qaça. Qaça-qaça getdi, mən bəzi yerlərdə görmüşəm ki, hətta neçə dəfə ayağı dolaşdı, yıxıldı yerə. Bu döyüşlərdə heç zaman yıxılmayan Əli ayaqları dolaşdı, yıxıldı yerə. Ta ki, otağına daxil oldu Fatimənin, xanım Zəhranın otağına. Gördü, elə qovrulur Həzrəti Fatimə yerdə uzanıb. Ağrıdan elə qovrulur, tez əbasını çıxartdı, atdı. Başından əmmaməsini kənara qoydu. Diz üstə oturdu o adamsız Əli, o məzlum Əli. Yerdən götürdü Fatimənin başını çəkdi, qoydu dizinin üstünə. Deyir, çağırdı, ya Zəhra, ay Peyğəmbərin qızı, çarəsiz adam necə çağırar? Cavab olmadı. Zəhra, mən indiyəcən heç kəsə yalvarmamışam. Heç kəsə yalvarmamışam, amma sənə yalvarıram, kəllimini, danışdır məni. Danış, ölməyim. Danış ki, yaşaya bilim.